İlahi, olmuşam gailerinden. İlahi, olmuşam gaimlerinden, hisab eyle məni saimlerinden. Mükəddər qəlbimi ya Rəbb dolandır, məni rüyayı qəflətdən oyandır. Zəliləm, asiyəm, zarəm, ilahi, bağışla məsiyyətkarəm. İlahi, eyoddan qurtaran canı xəlili, qapından qovma bu əbd-i zəlili. Dolandım qapları qəlbim darıxdı, gəlib gördüm dəri rəhmət açıldı. İlahi, ya ilahi, ya ilahi, bəladən hifz elə bu bi pənahi. İlahi, ya ilahi, ya ilahi. اللهم اجعل صيامي فيها صيام الصائمين وقيامي فيها قيام القائمين ونبهني فيها عن نومة الغافلين وهب لي جرمي فيها يا إله العالمين واعف عني يا عافيا عن المجرمين إي الله Bugün mənim orucumu oruç tutanların orucundan və durub sənə ibadət etməyimi ibadət edənlərdən say. Və bugünkü gündə məni qəflətlə yatanların yuxusundan oyad. Günahlarımı bağışla, ey aləmlərin Allahı və ey günahkarları əff edən məni də əff. Bismillahirrahmanirrahim, əziz mümin, bacı qardaşlarımız, xoş gördük sizi Ulduzlar proqramında Ramazan ayının mübarək ilk günündə bu gözəl anlarda, ləhzələrdə ki, artıq azan vaxtına yaxınlaşırıq Bakı üfüqi ilə. İnşallah bu gündə proqramı bir ulduzun hüzuru ilə sizə təqdim edəcəyik. Proqramın əvvəlində Muin qardaşımız gözəl şeir oxudular, ifa etdilər. İnşallah ulduzla da tanış olacaqsınız. Söhbətimiz olacaq, müxtəlif videolar, sujetlər hazırlamışıq. O cümlədən sizin tərəfinizdən əlimizə çatan çoxlu sujetlər var. Bəlkə inşallah vaxt tapaq, onların bir hissəsini bu proqramda inşallah sizə təqdim edək. İran İslam Respublikasının bir çox şəhərlərindən də bizə baxanlar var. Qum şəhərindən, Ərdəbildən, Pekindən də çoxlu şəhərlərdə baxanlar var. Onlara da salam deyirəm. Bəzi şəhərlərdə artıq azan deyilibdir. O cümlədən Tehran şəhərində, Qum şəhərində Allah oruç namazınızı qəbul eləsin. İstidiyada mənlə çalışanlar da bu dəqiqə azan deyilibdir. Gözləyirlər inşallah iftar edələr. Bir qısaca sujet sizə təqdim edirik. Fasilədən sonra inşallah ulduzla tanış olacaq. Buyurun. Dost İran'ın Seher TV izleyicileri, hepinizi saygı ve sevgiyle selamlıyorum. Adım Ahmet Sarıkaya. 1990 yılında
Denizli ilinin Acıpayam ilçesine bağlı Yeşilova kasabasında dünyaya geldim. Ve 9 yaşında 9 ayda Kur'an'ın tamamını ezberledim. Ve 2013'te Hırvatistan'da düzenlenen Dünya Kur'an-ı Kerim okuma yarışmasında Türkiye'mizi temsilen Kur'an'ın tamamını ezbere okuma dalında Allah'a çok şükür dünya birincisi seçildim. Hayatımda hayal ettiğim her şeyin çok daha fazlasını, çok daha üstününü Kur'an'a muttasıl olmam sebebiyle elde ettim. Allah'a çok şükür. Ve birçok insana nasip olmayacak olan Allah'ın hassa nimetlerinden Kur'an vesilesiyle istifade ettim ve istifade etmeye de devam ediyorum. Ya bugün efendim bir mezhep ayrımcılığı yerine bugün yek kitap, yek ümmet, tek kitap, tek ümmet diyeceğiz. Birbirimizi dışlamadan, birbirimizin mukaddesatına saygı duyarak ve Allah'ın Kur'an-ı Kerim'deki buyruğunu hayatımızda tatbik edersek nedir o buyruk? Efendim وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّكُوا. Yani ayrımcılığa düşmeyin. Ayrımcılığa düşmeyin. Eğer ayrımcılığa düşülürse o zaman problem oluyor. Allah bir an evvel bu problemleri inşallah durdursun. Biz eğer başkalarının kusurunu araştırmak yerine kendi kusurlarımızı araştırır ve önce kendi ayıplarımızı örtmekten başlarsak zaten herkes kendi aybını örter. Bir atasözünde denilmiştir ki herkes kendi evinin önünü temiz tutarsa dünyada kirli hiçbir yer kalmaz. Onun için inşallah önce kendi evlerimizin önlerini temizlememiz lazım. Eûzu billâhi mineşşeytânirracîm. Bismillahirrahmanirrahim. Tâhâ. ما أنزلنا عليك القرآن لتشقى إلا تذكرة لمن يخشى تنزيلا ممن خلق الأرض والسماوات العلى الرحمن على العرش استوى له ما في السماوات وما في الأرض وما بينهما وما تحت الثرى وإن تجهر بالقول فإنه يعلم السر وأخفى الله لا إله إلا هو له الأسماء الحسنى وهل أتاك حديث موسى إذ رأى نارا فقال لأهلهم كثوا إني آنست نارا لعلي آتيكم منها بقبس لعلي آتيكم منها بقبس أو أجد على النار هدى فلما أتاها نودي يا موسى إني أنا ربك فاخلع نعليك إني أنا ربك فاخلع نعليك إنك بالوادي المقدس طوى
Sadakallahul aliyyul azim. Aziz tamaşaçılar, Ümumdünya Qur'an yarışlarında iştirak edən Əhməd Sarıkaya'dan söhbət dinlədik. Qur'an barəsində, vəhdət barəsində, birlik barəsində və gözəl Qur'an oxudu. Əhməd Sarıkaya həm Qur'an hafizidir, həm də Qur'an qiraətçisidir. Dünyada məqamlar gətiribdir və hamımızı dəvət elədi sülhə, əmin amanlığı yaratmağa və mehribancılığa. İnşallah ki, Qur'anın tövsiyələrinə və Əhməd Sarıkayanın sözlərinə əməl edək bu gözəl ləhzələrdə, anlarda. Bakı vaxtı ilə 20-17 dəqiqədə inşallah azanı biz eşidəcəyik. Azan ləhzələrinə yaxınlaşırıq. Həmən ləhzələr ki, rəvayətlərdə var, oruç tutanlar 3 dəfə sevinəcəklər. Biri iftar vaxtıdır, biri qəbrə qoyulan vaxt ömürlərinin sonunda və biri də məhşərdə. O sevinc halların birinə artıq yaxınlaşırıq. İnşallah Allah o birisi iki sevinci də bizə qismət elə. Amma bugünkü proqramın ulduzu kimdir? Öncə sizdən dəvət edirəm, o şəxs haqqında bir video material var. Adını deyirəm, o video materiala birlikdə baxacaq, sonra onunla həm söhbət olacaq. Cənab Həsən Cəfəridir, buyurun video materiala baxın. Bəli, bugünkü proqramımızın ulduzu Cənab Həsən Cəfəridir. Cənab Həsən Cəfəri, çox xoş gəlibsən, minnətdaram. Buyurun, salamlaşın, təbrik deyin, oruçluq ayını əziz tamaşaçılara inşallah sizinlə söhbət edin. Bismillahirrahmanirrahim, salam ərzədə varımdır əziz tamaşaçılara və mübarək Ramazan ayın tamamı müsəlmanlara təbrik edirəm. Biz də sizə təbrik edirik. Cənab Həsən Cəfəri haqqında bunu deyim ki, görmə qabiliyyəti çox zəifdir və təqribən görmür, amma həyatında bir ulduz kimi parlayır. Ona görə ki, məhrumiyyətə baxmayaraq və bu kəsir cəhətə baxmayaraq çoxlu qalibiyyətlərə əl tapıb və həqiqi mənada ulduz olub. Amma bu sekansını ki, biz gördük, bu videonu ki, gördük, yəqin ki, bu idman barədə bizim çoxumuzun məlumatı yoxdur. Bu idman nədir və Həsən Cəfərinin bu idmanla necə zirvəyə qalxmasını bugün eşidəcəyik. Cənab Həsən Cəfər, bu idman nə mənədir, bu vərziş nə mənədir ki, biz bir az təsvirindən pəxş elədik? Bu idman qolbaldır, dünyada tanınay əlillər üçündür. Və zəmin yer oyun salonda bərqüzar olay və 18 metr zəmindir və 9 metrdə enidir. 18 metr yeridir, 9 metrdə onun uzunluğu, 9 metrdə enidir. Enidir və top da 1 kilo 250 gram vəznidir. Qol bal. Bəli, qol bal. Bakı dilində? Bakı dilində qol bol. Qol bol deyirlər. Çox yaxşı, Cənab Həsən Cəfəri bu idmanda çempion olubdur və çoxlu qalibiyyətlər, medallar ələ gətiribdir dünya səviyyəsində. Cənab Həsən Cəfəri, biz təqriblə yaxınlaşırıq, azana sizlə söhbətimiz çox olacaq. Siz buyurarsınız ki, nə medallar qazanıbsınız indiyə qədər və hansı müsabiqələrdə iştirak edibsiniz? Mən dünyada oyunlar olubdur,
4-5 dörə dünya müsabiqəsində olmuşam. Və 8-9 dənə Asiya müsabiqələrində olmuşam. Və nəzdik 10 dənə də dostana yarışlarda olmuşam. Dostluq yarışlarında olmuşam. Və bizim öz dilimizdə ağayı qolu Asiyam. Ağayı qolu yanına mənə? Yəni, çox tərin qolları vurmuşam da. Asiyada, qolbolda ən çox qol vuran siz olubsuz indiyə qədər. Çox gözəl, təbrik edirik sizi. Həqiqətən, əziz tamaşaçılar, ulduz olmaq üçün bəhanə ehtiyac deyil. İnsan hər sahədə, hər vəziyyətdə, hər şəraitdə ki yaşayır, eləyə bilər öz şəraitinə uyğun, özünə münasib bir yol seçə və o yolda müvəffəq ola, parlaya. Necə ki, əziz qardaşımız Həsən Cəfəri müvəffəq olublar və inşallah onunla söhbətimiz çox olacaq. Azan ləhzələrinə yaxınlaşdıq. Mən də sizinlə birlikdə dua edirəm. Hamımız müsəlmanların birliyinə və vəhdətinə dua edək. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن عليا ولي الله أشهد أن عليا حجة الله
La ilahe İlahi, sənə yaxın olmaq səadət və xoşbəxtliyə, sənin uzaqlığın bədbəxtliyə bərabərdir. Allahım, aləmin gözəlliklərini dərk etmək hər insanın arzusudur. Lakin bu səviyyəyə yüksəlməyə inayət gərək. Ey əziz Allahım, məni öz bəyəndiyinlə bəzə, nemətlərindən uzaq edən günahlardan təmizlə, nazil etdiyin kəlamın haqqına mənə tövfiq əta et. Elə et ki, nurlu ayələrin vücudumuzda canlanıb, ruhumuza hopsun. Amin ya Rabbel Alemin. Aziz tamaşaçılar, Allah orucunuzu kabul eləsin. Ramazan ayının ilk mübarək gününün orucuna nail olduq. Hamılıqla birlikdə Ramazan ayının qonağı olduq. Nə gözəl qonaqlıqdır, bizi kabul elədi. Biz təşəkkür etməliyik Allahın bu lütfindən, bu mərhəmətindən, bu nimətindən. Ömrümüzün yenə bir anlarını belə ləhzələr yaşamağa nail olduq. Ulduzlar proqramına baxırsınız, ulduzlarla tanış oluruq, ulduzlardan biri də sizsiniz. Siz əziz tamaşaçılar ki, bizim proqramda mənəvi atmosfer yaratmaq üçün video materiallar göndərirsiniz, sujetlər göndərirsiniz, şeirlər yazıb göndərirsiniz. Onları birlikdə paylaşırıq və Əhl-i Beyt əleyhissalamın maarifindən, hədislərindən göndərirsiniz. Moin qardaşla birlikdə olacaq. Moin qardaş, buyurun söhbət edin. Virtual şəbəkələrdə nəyimiz var və nə hazırlayıbsınız? Buyur. Bismillahirrahmanirrahim. Mən əvvəlcə salam ərz edirəm. Siz cənab Nəcəfzadə və əziz qonağımız Ayı Cəfəri cənabları və hörmətli tamaşaçılarımız hər vaxtınız xeyir olsun. Mübarək olan Ramazan ayının yetişməsi münasibətilə hamınızı təbrikləyirəm. Virtual şəbəkəsində WhatsApp və Telegram vasitəsilə bizim çoxlu mesajlarımız olub. Bir də əziz hörmətli tamaşaçılarımıza nümrəmizi təqdim edirəm. 00-98-903-925-27-80. Bizə paylaşın video, şəkil və materiallar ki, Ramazan ayına aiddir. Bu paylaşılan materiallar və məlumatlardan həm qrupumuzda sair başqa üzvlərimiz faydalanıb bilər və həm də sizin öz adınız qeyd olunaraq bizim verilişdə yayımlanacaq inşallah. İnşallah. Cəmil Nəcəfzadə bir buyurun. Mesaj gəlibdir. Salam əleyküm. Mən sizi Bakı şəhərindən arayıram. Cümlə müsəlmanlara bu Ramazan ayı düşərlik olsun. Allah bu Ramazanda cümlə müsəlman aləmi üçün nicat, ağa İmam-ı Zaman Əcəlallah Teala Fərcu Şərifi
hediye versin. Amin ya Rabbi. Verilişinize uğurlar daimi. Dinleyiciniz Alide Hanım. Alide Hanım'a teşekkür ederim. Teşekkür ederim. Telegram vasitəsilə və WhatsApp vasitəsilə müxatəblərimizdən, dostlarımızdan və tamaşaçılarımızdan bizə bir materiallar göndəriblər. Ona bir birlikdə baxaq, qulluq istəyik. Bu ayda hər gecənin əvvəli xiftən namazından sonra sübh namazı necə vaxtımız var? Bunun əsnasında iki rikət namaz var, onu qılasan. İki rikət namaz. Hər rikətdə Fatihədən sonra üç dənə ixlasdır. İki rikətdir. Hər rikətdə Fatihədən sonra üç ixlasdır. Sübh namazı kimi qılınır. Niyyətin də budur. Ramazan ayın namazını qılıram qurbətən iləllah. 30 gün bu namazı qıl gecə vaxtı. Allah özü deyir, hər qıldığı rikətə görə Allah 100 min mələk yaradır. Bu 100 min mələyin işi budur. Bunun günahlarını pozur. Bu bir işidir. İkinci işi budur. Bunun əməl dəftərinə savablar yazır. Üçüncü işi budur. Buna Allah mələklər yazır. Bir gün, hər gün yazır. Dora dərəcələrin qaldırır. Dərəcə qalxmasın yazır. Və elə bil hər rikətin müqabilində 70 dənə qul azad eləmişsə, o savabını verir Allah sənə. 30 gün üçün qıla bu namazı. Bəli, əziz tamaşaçılar, Ulduzlar proqramına baxırsınız. Videolardan birini də səs göndərmişlər əlbəttə. Onu video şəklində hazırladıq, efirə verdik. İnşallah siz də söhbətlərinizi, arzularınızı, dualarınızı və mesajlarınızı bizə göndərin. Ramazan ayı ibadət ayıdır, mənəviyyat ayıdır, Allaha yaxınlaşmaq ayıdır. Ramazan ayında fərş ərşə yaxınlaşır, yer ərşə yaxınlaşır və fasilələr, aralar çox qısalır. İnşallah bu fürsətdən hamımız bəhrə aparaq. Qonağımız bir ulduzdur, Həsən Cəfəri. Cənab Cəfəri, bu qolbol barəsində danışdıq, biz qısaca ondan tanış olduq. Qolbol komandası neçə nəfərdən ibarət olur və bu yarışlar neçə ildən bir keçirilir, olimpik olur, olmur, Asiya olur, dünya çempionu olur, necə olur? Qolbol komandası hər 6 nəfərdən təşkil tapır və dünya oyunları 4 ildən 4 ilədir, Paralimpiya 4 ildən 4 ilədir və Asiya yarışları da 4 ildən 4 ilədir və Dostane oyunlarda hər il neçə dövrə bərquzar olur. Ya İrandan, ya alay keşverlərdən də gedirlər müsabaqada. Bəli. Siz indiyə qədər İran komandası indiyə qədər haralarda olub, neçə oyunda olubsuz indiyə qədər siz? Mən özüm nəzdikə 25 keşverə getmişəm. Bir çox tərinində də Əli Dolu İrana qayıtmışam ki, 1000-ci yeri tapayıcı, 2000-ci, 3000-ci yeri hər müsabiqə yarışada getmişam, Əli Dolu qayıtmışam İranıza. Maşallah. Həsən Cəfəri qardaşımız asta danışır, qısa danışır, amma amalı çox yüksək olub və qazandıqları həyatında çox olubdur. Əziz tamaşaçılar, söhbət bundan gedir. Xahiş edirəm, hamımız diqqət edək. Ömür bir neymətdir. Həzrət Əmir əleyhissalam buyurur ki, hardadır o azad mərd insanlar ki, ömür barəsində onlara acahlıq verəm. Həzrət buyurur, sizin bu 70 illik ömrünüz çox zəngin və qiymətlidir. Qoruyun özünüzü ki, onu çox az qiymətə satmayasız. Çox qazanın ondan. Və bu həyatınızı yaxşı yaşayın. Əlbəttə bu məzmunda Həzrətin sözünü ərz elədim xidmətinizə və Cənab Həsən Cəfəri də görmə qabiliyyətindən məhrum olsa da görürsünüz ki, həm bədən cəhətdə çox çevişdir, çox demək olar idmançıdır, həm də çoxlu qalibiyyətlər qazanıb, ölkənin bayrağını yuxarı aparıb
Ve bugün atası, anası ona fəxr edir. Bundan, elə bu proqramdan onun anasına da, hörmətli anasına ki, çoxlu zəhmətlər çəkib, ona da salam deyirik. Cənab Həsən Cəfəri, neçə ildir qolbola başlayıbsınız və bu görmə qabiliyyəti ki, sizdə azdır, bu sizə mane olmadı bu işi görmək üçün, yoxsa yox? Mən 16 ildir qolbola başlamışam və 10 ildir də ölkəmizə yarışlarda şirkət edirəm tim əlimizdə və mənim bu gözümün əlilliği əslən mənə mane olmadı. Çox da şükür eləyəm Allahıma. Əlil olmuşam və bu yerlərə çatmışam. Yəni, əgər o zəif cəhət ya o məhrumiyyət, əslində bu bizim dilimizdə bir məhrumiyyətdir. Allahın dərgahında çoxlu məlumiyyətlər böyük, yüksək, mütəali tərəqqi üçün bir fürsətdir. Siz bu fürsətdən bəhrə aparıbsınız. Mane olmayıbdır, yəni o cəhət sizə mane olmayıb. Bəzən mane olmayıbdır. Çox da təlaş eləmişəm ki, çox qabağa gedəm. Dostlarımla, yoldaşlarımla əlləşmişik bu əlilliği özümüzə mane görməyəm. Mən əlan özüm təzə Şurayi şəhri Ərdəbilə kandid olmuşdum. Və dostlarımız gətirdilər, rəy verdilər, vəli biz rəy gətirmədik. Vəli onu məlullara görsətdim, əlillərə görsətdim ki, bizlər eləyə bilirik qalxa göyə. Maşallah. Özümüz eləyə bilirik, özümüz yaparaq yuxarı, nə kəs edəcək. Maşallah. Həsən Cəfəri bir ailədə böyürüb ki, orada digər 6 övlad da vardır. Düzdür, siz 7 bacı qardaşsınız, bəli? Bəli, biz 7 bacı qardaşıq. 5 bacım vardı, məndən 2 qardaşıq. Təkcə onların içərisində cənab Həsən Cəfəridir ki, görmə qabiliyyətindən məhrumdur. Amma indi bütün o ailənin fəxri həmən cənab Həsən Cəfəridir və əlbəttə bizim də fəxrimizdir. Ölkə səviyyəsində medallar qazanıb, böyük qalibiyyətlər ələ gətirib. Əziz tamaşaçılar, hər yerdə varıqsa, hər fürsətdə, hər şəraitdə yaşayırıqsa, cənab Həsən Cəfərləri görməklə bilirik ki, ömürdən bəhrələnmək o qədər də çətin deyil, iradə istəyir və bu yola düşmək və məsiri getmək istəyir. Biz inşallah yenə cənab Həsən Cəfəri ilə həm söhbət olacaq. Cənab Moin, virtual şəbəkələrdən bizə nəyiz var, buyurun, təqdim edin. Cənab Əfsadə, çoxlu yazılar paylaşıblar. Mübarək olan Ramazan ayının fəzilətinə aid olan yazılar. Xüsusən Etibar Ağayev çoxlu mesajlar yollayıb ki, mübarək olan Ramazan ayının fəzilətinə işarə buyurublar. Bu fəzilətləri gördüm, çoxdur, oxumaq olmaz. Mərhum Ustad Şəhriyarın bir rəhmətullah əleyhin bir şeiri yadıma düşdü ki, buyurur qoca şair, bu dəniz hər nə baxırsan dibi yox. Hər nə yazalar, hər nə paylaşalar əziz hörmətli tamaşaçılarımız fəzilətdən, mübarək olan Ramazan ayının fəzilətindən qurtaran deyil. Yenə 0098 903 925 27 80 yazılarınızı bizə göndərin. WhatsApp, Telegram vasitəsilə mesajlarınızı gözləyirik. İntizar qrupunda Cənab Nəcəfzadə bir paylaşdıqları müxatəblər yollayıblar. Mübarək olan Ramazan ayına aid olan bir kilid. Onu icazənizlə görək, qulluğunuzdur. Tamaşa edirik.
Ramazan, Ramazan, xoş gəlibsən, Ramazan. Aziz tamaşaçılar, minnətdarıq ilahilər qrupundan, intizar ilahilər qrupundan bu hörmətli bacılarımız ki, gözəl mahnılar ifa edirlər müminlər üçün və dini mərasimlər üçün belə əsərlər yaradırlar və səbəb olurlar ki, gözəl anlar yaşayaq, hamısını təbrik edirəm və onlara uğurlar arzu edirəm, ulduz olsunlar inşallah həyatlarında. Qonağımız cənab Həsən Cəfəridir, söhbətimiz davam edir, bir çempiondur, medal qazanandır, görmə qabiliyyətindən məhrum olsa da böyük zirvələrə qalxıbdır, ölkənin bayrağını ucaldıb dünyada. Bugün anası, atası ona fəxr eləyir, əlbəttə ki biz də fəxr eləyirik. Cənab Həsən Cəfəri, bu çempion səfərlərində hansı ölkələrə gedibsən və o səfərlərindən bir xatirə, bir söz, bir yaddaş buyurun, eşidək. Mən çox ölkələrə getmişəm. Ölkələrin biri Paralimpiyat Ləndəndəydi. Oradan mənim qəşəy xatirələrim vardı. Ki deydi müsabiqə oyuna. Oyundan sonra qeydəndə oyunlarımız ki utmuşdu, gəldi. Yetişdi ki istirahət qaha. Orada bizə dedilər ki səhərləri oyunuz vardı Finland timiylə. Finlandiya. Finlandiya ilə. Bəd biz rahat gecəni yatdıq, sabahı durduq, gedək oyuna. Getdik oyunda təəssüfanə o oyunumuzu biz utuzduq və eləyə bilmədik. Birinci ya ikinci, üçüncü çıxay. Vəli beşinci çıxdı, naqiz timlə getdi, timimiz dörd nəfəri getdi. Tim ki altı nəfər idi, biz dörd nəfəri getdi, oradakı beşinci çıxdı. Beşinci çıxandan sonra vağən biz orada narahat olduq. Day dedi, qutardı bizə qol bol. Vəli yox, o cür deyildi. Biz idamə verdik, qəyim işlədik, möhkəm işlədik və axırda gəldik ki İrana, İrana gələndən sonra bir ayrı fikirlə getdik qabağa, ondan sonra o qəşəy oyunları oynadık, birinci yerlərə çatdık. Maşallah, çox gözəl və incə bir məsələyə toxundunuz. Qəhrəmanların həyatlarında bu incəliyi axtarıb tapmaq lazımdır. Həqiqətən elə zamanlar olur ki, onlar məğlub olurlar, amma məğlubiyyətdən qovzanırlar və zirvəyə qalxırlar. Cənab Həsən Cəfəri, bu ümid necə yaşanır? Yəni, çoxları həyatlarında, adi həyatlarında belə, işində, dərsində, bilmirəm, yaşamaq tərzində elə zamanlar gəlir ki,
ümitsiz olurlar. Sonra bir daha qavzanmaq çoxlarına baxırsan çətin olur, amma bəziləri tapılır ki, bu fürsətdən istifadə edirlər. Siz necə bunu yaşayırsınız, necə bu işə qadir olursunuz? Baxız, biz düzdür, 50 lök, gözdən 50 lök, vəli Allahdan biz əl təhmərik. Allahımıza şükür ediyoruz ve Allah bizi de himayet edip bize eriye biliyor, telaşımızı çoxaldayıp bu müvaffaqiyyətlere el tapar. Maşallah. Elhamdülillah. Cənab Cəfəri, sizi bu yolda en köməkçi olan kimler olub? Benim en köməkçi olanım anam ve atam beni çok çoxlu təşviq ediblər. Allah korusun onları. Burada ben anamın, atamın əllərini öpəyəm. Vaqən mənə köməklik elədilər. Duaları ilə məni eləyə bildilər. Bu yerə çatdıralar. Mən özüm bu yerə çatmamışam. Dədənənəm, ana, atamın duası ilə mən bu yerə çatmışam. Və eləyə bilsəm, gedib ayaqlarının altını öpərəm. Deyirəm, ana, ata, sizin əlləriniz ağrımasız. Məni dua eləyibsiniz, bu yerə çatdırıb. Nə yaxşı ki, həmişə bu işi görmək hamımıza tövsiyədir və yəqin ki, cənab Həsən Cəfəri elə bu proqramdan sonra ilk dəfə ananla ya atanla rastlaşanda əllərindən öpkünən həqiqətən çox böyük zəhmətlər çəkiblər. Bu fəxri sənə onlar yaşadıbdır. Bəli. Və bu gözəl ömrü demək olar ki, mütəali ömrü onlar zəhmət çəkiblər yaşayıbsan, biz də onlara təşəkkür edirik. Öz növbətimizdə bir ulduzun qonağı olduq. Biz qonaq olduq əslində bu ulduza. Bu ev sahibidir və ölkəmizdə böyük demək olar ki, şənə, mənzilətə sahibdir. Biz yenə söhbət edəcəyik, amma Moin qardaşımıza bir dönək. Moin qardaşımız, sizi eşidirik, buyurun. Cəmiz Əfsədə ələn bir yazı gəldi. Salam, Allah oruç namazınızı qəbul etsin. Adım Zeynəb. Biz de Zeynəb xanıma oruç namazlarının qəbul olmasını Allahdan arzu edirik. İnşallah əlaqənizi bizlə saxlayın. Dualarınız, zikrini, söhbətlərinizi göndərin və əziz tamaşaçılarla paylaşacaq. Buyurun. İcazəmizlə çalışarıq ki, bugün verilişinin sonuna qədər telefon bağlantımız olar Zeynəb xanımla. Əgər olmasa sabah verilişimizdə hətmən telefon bağlantımız olar. Ali adında Moskovadan bir video material paylaşıbdı. Onu istərdim ki, burada kameramən yoldaşımız, əməkdaşımız köməklik eləsin. Bunu göstərək. Bir neçə dəqiqəsin kamil formasını inşallah, inşallah gələcəkdə. Bəli, kısaca mümkün olsa eşidirik. Qardaşımıza. Bəli, bu oxuyan kim idi, ifa edən kim idi, cənab Moin? İfa edən
Hacı Zahir Mirzayev lütfen ve güzel seslerle münazatı eşittik. Kulluğu istiyorum aynı zamanda. Yaxşı. Teşekkür ederim Cənab Moin. İnşallah bu videonu bir gələn programlarda Kamil Şagirdə efirə verəcəyik. Həqiqətən çox gözəl oxuyubdur. İnsan eşidəndə demək olar ki, ürəyi çırpınır bu səsi eşidəndə, bu arzuları eşidəndə, bu diləyi eşidəndə Allahdan. Allah yəqin ki, ürəyi yumuşalan bəndələrə rəhmət eləyər və onları bağışlayar və rəhmət qapılarını onların üzərinə açar. Reportajımız var. Ramazan əhvalı ilə bağlı insanlar Ramazan keçirmək üçün bazarda və demək olar ki, öz iftar süfrələrində nələr hazırlayırlar. Görək nə nədir ona baxaq. Ulduzlar proqramı davam edəcək. Buyurun. Ramazan ayı odur ki adından məlumdur, Allahın qonaqlığı ayıdır. Bu ay kollu müsəlmanlar dünyanın hər nöqtəsində oruç tutuyorlar. Oruç tutmaq da bahis oluyor ki, bədənin qanın, bədəndə ki qan var, şəkəri gələ aşağı, bədən izafə çərbiləri əridə. Ramazan ayının da necə bayramın özünün bir xas iyi var bayram gələndə. Ramazan ayının da bir şirinlərinin iyi ilə İynə bilmək olur. Məsələn, Zülbiyə Bamiyənin iynə biliyor ki, biz Mahir Ramazan deyir. Bamiyənin mayası sudur, undur, yağ. Bir də ki, axırdakı pişəndən sonra şərbətə salırlar o. Tərzi təhiyyəsi də ki, çox asandır, yəni vətənlər deyə bilər, hətta evdə də pişərlər. Məsələn, əvvəl su ilə yağı tökəyirlər, biraz qəyni, elə ki, su qəynədi, sonra unun tökəyirlər. Unun tökəyirlər, bir təqribən bir rubeyn kimi gəlib onu pişirələr. Məsələn, dağ vırarlar, biz ona deyək dağ vırmaq. Gəlib dağ vırarlar, qoymayarlar təhiyyə yapışaq, qarışdırırlar ki, onun pişəndən də sonra bir şey yoxdur, qoyurlar soyu. Soyandan sonra həmzənlərində olsa evdə yumurtdan onu yedirdilər, biz yedirmədə yox, ta amadı ola, yani, bamiyanı vurarlar. Oruçlu ayı ki vardı bir gözəl ay biləxərə, məlumdur da biz qənnadilərdə Zülbiyə Bamiyə çoxdur. Məddi nəzərdə oli, bir qeyraz ayrı şirinlər. Biz də biləxərə səy eləyik ki, onu bir nəhvi əhsən, beqolu ruzadaranı əzizə irayı eləyək. Zaman ki, biləxərə o sindim yeyir, o zamandan ki, biləxərə bizi görmüşük, elə oruçluqda Zülbiyə Bamiyə, biləxərə bizdən neçə el qabaqdan da elə dəb imiş biləxərə Zülbiyə Bamiyə, oruçluqda biləxərə qənnadilər vurub, müştərilərə irayə eləyirlər. Mən bu şirin şirinləri təqdim eləyəm əziz tamaşaçılara ki, ağızları şirin ola. Səyyidinə Muhammedin və əlinin vahini Səyyidinə Muhammedin və əlinin vahini. Bəli, süfrələriniz dolu olsun itamla, təamla, demək olar şirniyyatla və inşallah İrana bu yaxınlarda səfəri etsəniz Ramazan ayında bu şirniyyatdan, Zülbiyədən, Bamiyədən inşallah alın, aparın, süfrələrinizdə ihsan edin oruç tutanlara. Allah oruç namazınızı qəbul eləsin, bizə də dua edin. Biz sizin xidmətçiləriniz və çalışırıq ki, bu proqramları sizin razılığınızı əldə etmək üçün efirə verək. Qonağımız Həsən Cəfəridir. Cənab Həsən Cəfəri, Bakıda olmuşsunuz? Bəli, mən 5-6 seri Bakıya getmişəm. Maşallah. Nə cür olub orada? Yarışlarda olubsunuz, nədə olubsunuz? Yox, yarışlarda olmamışam, Bakıya getmişəm məşq eləməyə. Nə yaxşı, çox yaxşı. Əziz tamaşaçılar, vaxtımız azdır. Biz Həzrəti Ayətullah Amilinin söhbətlərindən birlikdə bir qısaca
hissə var eşidəcəyik. Sonra görək vaxtımız olacaq yoxsa yox. Buyur. Bismillahirrahmanirrahim. Allahu Teala öz lütfu kərəmi ilə bəşəri tərbiyət elə məxluqə əhkam vəz eləyibdi. Allahu Teala'nın bəşərə qeyrəti var. Bəşərə məhəbbəti var. Əgər kitab yollayıbdı, qeyrət üzrəndir. Əgər gəlibdi, peyğəmbərlər 124 peyğəmbər yollayıb, buna görədir ki, bəşərə qeyrəti var, məhəbbəti var. Sümmə bəəsəhum əla səbili məhəbbəti. Allah'ın böyük qeyrəti bəşərə budur ki, bəşər torpaqla oynamıyor. Bəşərin zaiqəsi alçaq olmuyor, daha az olmuyor. Bəşərin ürəyi xırda olmuyor, bəşərin fikri çox uca ola. Bəşər cüziyyatda qalmıyor, ona görə de əhkam vəz eləyib. Bu əhkam hamısı buna görədir ki, biz böyüyək, qoruşduqda onlardandır. Allah'ın tal bir məxsus süfrə açıb, ta insan istedad tapa, böyük məqamata inayətlərə. Allah'ın tevatevayı burayı oruçluqda inayetlerini Allah birden bendesine verebilmez. O kadar acifdir. Bunu il uzunu tədricən, derece derece bendesine Allah'ın mütahal merhamet edeyim. Bir süfra açıbdı ki, bundan gör böyük süfra olar. Mən həmişə təəssüf yerəm. Biz Noruz bayramına ne kadar azametli bayram tutuyor. Ama oruçluq gələn de ne kadar gerek biz bunu cəşni tutaq. Bundan böyük cəşni olar ki, nəfəs seçirsən ibadet. Ya teysan ibadetti. Bir dene ayı okuysan, bir dene ayı okumak, bir Kur'an hatmeleyipsen. Gör ne acibdir ki, bir cezası var ki, xeyru min elfişer. Min ay ibadet edersen, sana ne eser koyar? O bir cezada heyle bir eser var. Leyleye mübarekə deyirler Qadir cezasına. Bərəkət ona deyir ki, az şey çok eser yola. Az pıldır, çok gücün açıb. Ona deyirler, bu pul bərəkətli pıldır. Bir insanın bir ömrü var, az ömrüdür. Ama bu az ömrüdə nə qədər kitab yazdı, nə qədər xeyir iş görüb, nə qədər insanlara xidmət eləyibdi. Deyərlər, bu kişinin ömrünün bərəkəti var. Allah-u Teala Leylətül Qədri xeyrun min əlfi şəhr. Min aya bərabərdir. Yəni Allah-u Teala min ayın əsərini gətirib bu cəzədə qoyub. Allahın lütfidir, kərəmidir, tabəşər eləyə bilər. Burada böyüyə, burada böyüsə, bu böyümək. Ahiretün melekutu deyil, orada böyük olacaq. Burada o iki xırda qalıb, daha az qalıb, kiçik qalıb deyil, elə bu ahirətdə də, elə görəksən bir də məhşərdə gələcək qarışqa şəklində. Yəni bu böyüyə bilməyib deyil. Oruçluq buna görədir ki, biz ruhi qüdrət tapaq, yekə qəlbi tapaq, böyük zaiqə tapaq. Əssəlamu aleykum, rəhmətullahi və bərəkatuhu. Ətaətullah Amilin söhbətlərindən həqiqətən həzz apardıq, minnətdaram hacı. Və əziz Ulduz qardaşımızın söhbətindən doymadıq, amma vaxtımız qurtardı. Sabaha qədər hamınızı mehriban və mütəal Allaha tapşırıram. Sağ qalın.